Aqrar İnkişaf Könüllüləri Təşkilatı və Kənd Təsərrüfatı Nazirinin Birləşmiş Həmkarlar İttifaqı birlikdə keçirdiyi şəhidlərin xatirəsinə həsr olunmuş ağac əkmə aksiyası davam edir. Aksiyada hər şəhidin adına bir ağac əkilir. Aqrar İnkişaf Könüllüləri Təşkilatı olaraq Respublika ərazisində hər rayon üzrə verilmiş şəhid sayı qədər, yəni ümumilikdə 2802 ağacın əkilməsini planlaşdırır. Bu günə kimi müxtəlif ərazilər üzrə və Bakı şəhərdə daxil olmaqla 1875 ağac artıq əkilmişdir və dekabr ayının 31-nə kimi, yəni ilin sonuna kimi bu rəqəm tam olaraq 2802 sayına kimi qaldırmağa planlaşdırılır. 28 ildir ki, erməni işğalında saxlanılır.